Berbat Nuski, ya size Fransa'dan haber vereyim. Ve yine de biz şart haberlerle gelmişiz. Bugün Azerbaycan Milli Komandası Paris 2024'te aktivine 2 medal yazdırdı. Evvelce judoşumuz Selim Kotsay'ı 100 kilogram çeki derecesinde kızıl medal kazandı ve bununla da hem Azerbaycan Milli Komandası hem de judo üzere seçmemiz Paris 2024'te ikinci kızıl medalını kazandı. Hatırladım ki buna dek diğer judoşumuz Hidayet Heydarov 73 kilogramda rakı kürsünün zirvesine kalkmıştı. Zelim'in ardınca ise Alfonso Dominguez 4'te 1 final mərhələsindəki döyüşünü keçirdi. Qazaxıstanlı həmkarını məğlub edən boksçumuz yarın finala yüksəldi və bununla da Alfonso qızıl medal qazanacağını təmin etdi. Alfonso yarın finalda qalib gələrsə qızıl medal uğrunda görüşəcək. Məğlub olacağı təqdirdə isə Olimpiadanı bürünç medalla başa vuracaq, amma istənilən halda artık komandamız aktivine 3. medalda yazdırıp bunlardan iki kızıl medalımız resmileşip kazanılıp ve ümidelirik ki Alfonso da kızıl medal kazanacak ve Paris'te Azerbaycan'ın himnini 3. defa Alfonso seslendirecek. Bundan başka hatırladım ki ümidlikte Fransa'ya 48 idmançımız gelip, onlar 15 idman növünde mübariz aparırlar. Paris 2024'ün növbəti günlerinde, karşılıklı günlerinde hala idmançılarımızın medal kazanmak şansları var. Belə ki, judo yarışında hala sabah bitir, sabah Uşangi Kakauri tatam üzerine çıkmalıdı. Ondan sonra medal ümitlerimiz, güləkçilerimiz mübarizə qoşulacaqlar, sərbəst gülək, 6 sərbəst güləkçimiz, 5 şuman və bir qadın güləkçimiz, 12 pəhləvanımız Fransada medallar uğrunda mübarizə aparacaq. Bundan başqa gimnastlarımız var, taekwondoçumuz var və digər idman növlərində də medal qazana bilərik. İndi bilirik ki, idmançılarımız medal, hətta qızıl medal sayını artıracaq və biz də sizə bu xəbəri Real TV vasitəsilə çatdıracaq. Odur ki, Real izləməkdə davam edir.